96-97-ci dəyərli qardaşlarım, deməli, xeyirli yerdə ölməyi Allah Subhanahu Taala'dan istəmək. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətidir. Ona görə də Ömər radiyallahu anh dua edərdi Allah Taala'ya. Ya Rəbbi, sənin yolunda şəhid olmağı və Peyğəmbər sallallahu əleyhi və səlləmin şəhərində ölməyi səndən diləyirəm. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin şəhərində də onu öldürürlər. Və Allah Rasulunun yanında da dəfn olunur. Və həmçində gəlib ki, sahabələrdən onlar həmişə Allahdan şəhidliyi istəyərlər. Onun Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər bir müsəlmanın qəlbində içində olmalıdır Allah yolunda şəhid olmaq. Kimin qəlbində yoxsa münafiqdir deyirdi. Münafiqlik var ondadır. Onun Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, hər kim sidq ilə Allahdan şəhidliyi diləyərsə, Allah Taala onun şəhidlərin mənzilinə yetişdirər, hətta yatağında ölsə də belə. Tək sənin içində olsun, Allah yolunda şəhid olmaq. Allahın yolunda xeyirli bir yerdə dünyavı dəyişmək. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnə əməllərindəndir. Dəyərli